Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Heydər Babaya Qarabağdan Məktub adlı esse müsabiqəsi başa çatıb. Müsabiqənin yekun tədbiri Tərtərin işğaldan azad edilən Talış kəndində keçirildi. Müsabiqə Qarabağ Regional Təhsil İdarəsinin əhatə etdiyi rayonların ümumtəhsil məktəblərinin arasında keçirildi. Ən yaxşı yazıların müəllifi olan 30-a yaxın məktəbli Talış kəndində təşkil olunan tədbirdə iştirak edib. Qeyd olunub ki, ümumilli lider xalqının işıqlı gələcəyini hər şeydən üstün tuturdu. O təhsilin güclənməsinə hər zaman diqqət göstərirdi. Bildirilib ki, məktəblər arasında esse müsabiqəsinin təşkili də bu baxımdan təsadüf olmayıb. Sonra müsabiqənin qaliblərinə fəxri fərman və hədiyyələr təqdim edilib.